Valideynlərdən biri narahatdır ki, övladımın ümumi nəticələri yaxşı olsa da, sınaqların birində nəticə nisbətən zəif olub. Əzizlər, bu halda çox da narahatlığa ehtiyac yoxdur. Sınaqlarda balların oynaması, yuxarı qalxması, aşağı inməsi normal haldır. Bunun müxtəlif səbəbləri ola bilər. Bəzən mövzulara görə, bəzən təkrar hələ tam olunmayıb ona görə, bəzən həyəcana görə və s. Amma ümumilikdə bilin ki, əgər tələbə məsuliyyətlidirsə və çalışqandırsa, yekun nəticə sınaqlardan da yaxşı olacaq. İzahını verirəm sizə. Ona görə ki, sınaqlarda ehtimal olunan həyəcan problemi var. Bu həyəcan imtahana qədər dəfələrlə təkrarlanacaq və tələbə daha təcrübəli olacaq. Sınaqlar dövründə və sınaqdan sonra imtahana qədər dərslərdə təkrara üstünlük verilir və bütün yaddan çıxmış mövzular demək olar ki, təkrar olunacaq. Eyni zamanda sınaqlar dövründə, təkrarlar dövründə bu tələbələr etdiyi səhvlərdən nəticə çıxarırlar və həmin səhvləri bir daha təkrarlamırlar. Bütün bunları nəzərə alaraq biz deyə bilirik ki, imtahanda tələbələrin nəticəsi məntiqlə də düşünəndə sınaqlardan və imtahana qədər ki, bütün nəticələrdən daha yaxşı olmalıdır. İndi müəyyən force major hallar ola bilər, qəfil həyəcan və s. Onlar artıq bir növ psixoloji konsultasiya istəyə bilər, fərqli konsultasiyalar istəyə bilərlər. Onların həlli başqadır və bu hallar çox nadir olur. Ümumilikdə isə normalda tələbənin imtahan nəticəsi sınaq nəticələrindən yüksək olur. Əziz valideynlər, bu barədə narahat olmayın. Amma hansısa abituriyentlərimizin, şagirdlərimizin xüsusi problemləri varsa, imtahanla bağlı həyəcanlanma, bildiyini unutma və s. onda bizim təhsil konsultasiyalarımıza müraciət eləyə bilərsiniz. Hər birinizə imtahanda uğurlar.